Salam, mən Əlizadə Sinan. Biz STEM dərsindən daşqınlar mövzusu keçmişdik. Biz mövzuda öyrənmişdik ki, daşqınların qabağını necə almaq olar. Mən bugün önki videomda, yəni video çarxımda sizə bunu göstərəcəyim. Burada gördüyünüz kimi mən maket düzəltmişəm. Daşqın dedikdə adamların ilk ağına gələn çay daşqınları olur. Burada da mən çay düzəltmişəm. Bu çayın yatağıdır. Yəni çayın irəlilədiyi dərəsi onun yatağı hesab olunur. Mən burada çayın yatağını dərin etmişəm ki, daşqınlar zamanı çayın səviyyəsi, yəni çayın dərəsi daha dərin olduğundan daşqın baş verdikdə su digər hissələrə keçməyəcəkdir. Gördüyünüz kimi burada mən plastikin, maketin digər hissələrini də yuxarı qaldırmışam. Deyəcəksiniz niyə? Ona görə ki, birazdan gələcək videoda da görəcəksiniz ki, su tökdükdə o qıraqlardan daşma ehtimalı var idi. Bu səbəbdən mən qıraqlarını qaldırdım. Həm də araya məsamə qoydum ki, su oradan keçə bilsin. Həm də gördüyünüz şəkildə su yığılacaq və əhali bu sudan istifadə edə biləcək. İndi isə keçək videoya. Gördüyünüz kimi su qıraqlara keçmədi və orada yaşayan əhaliyə heç bir zərər törətmədi. İndi isə digər videoya baxaq. Gördüyünüz kimi evə heç bir zərər dəymədi və beləliklə dərsimiz başa çatdı. Videonun bu hissəsində çay daşqını mövzusunu Tinkercad proqramı üzərindən yoxlayacağıq. Su şəlalə vasitəsilə dağlardan aşağı tökülür və bundan sonra çay ilə irəliləyərək bəndə tökülür. Bəndə tökülən su orada yığılır. Su artdıqda isə insanlar həmin sudan suvarma məqsədi ilə istifadə edə bilərlər. Kəndin elektrik ilə təmin olunması üçün həmin ərazidə su elektrik stansiyası tikilib. Bəndin yuxarı hissəsində iri dəliklər var ki, bu da suyun artaraq daşqın yaratmasının qarşısını alır. Həmin ərazidə sudan gələn elektrik kənddəki evlərə bərabər hesabla paylanılır. Son olaraq, həmin ərazidə olan ağaclar və dağlıq yerlər tamamilə maraqlı görünüş üçündür.